Yol boyunca ibadətin, xüsusilə namazın əvvəl vaxta qılınmasına diqqət etməliyik. Əgər yol gedərkən, hərəkət edərkən azan verildisə, cəmaat namazları təşkil edilirsə, mütləq şəkildə biz cəmaat namazına qatılmalı və namazı əvvəl vaxta qılmaq. Əlavə, ən çox diqqət edəcəyimiz məsələlərdən biri də daimi zikir. Əlində təsbih ola və yaxud da elə dilinlə zikr edəsən. Nə gözəl olar, qədəm atdıqca, addım atdıqca Quran oxuyasan, Quran tilavət edəsən. Ya oxuya bilmirsən, qulaqcıq vasitəsilə Qurana qulaq asasa o ziyarəti gedəsən. Dualardan təvəssül, kümil, ziyarəti aşura, digər bildiyin zikirlər Lə iləhə illallah, Lə həvlə və lə quvvətə illə billah, Subhanallah, Elhamdülillah, Əstəğfirullah bir sözlə dilini zərurət yaranmadıqca söhbət etməyəsən. Yalnız zikr edə o yolu gedəsən.